Studiya İlgarlı təqdim edir. Bağlama, onlar yaman şeydiler. İndi otur bağlama, onlar yaman şeydiler. Sivillere bel bağlama, onlar yaman şeydiler. İndi otur bağlama, onlar yaman şeydiler. Onlar yaman şeydiler. Nömrə bir, ruhlar əşrədə özünü tərəqdim edir. Nə özün görmüsən, nə də bilirsən adresin. Özünə verib təsəlli, yığma inan ömrəsin. Bugün sənə hədiyəm, sabah qapar özgəsin. Yetim ürəyi dağlama, onlar yaman şeydirlər. Yetim ürəyi dağlama, onlar yaman şeydirlər. Çox düşürən dalınca, yoxdur gücüm taqətim. Bir dənə tutaq onları, budur arzu niyyətim. Onlar pullu loq gəzir, toruna düşərsən yetim. Kişdəmə axmaqlama, onlar yaman şeydirlər. Onlar yaman şeydiler. Sen tiblere bel bağlama, onlar yaman şeydiler. İndi otur bağlama, onlar yaman şeydiler. Tiblere bel bağlama, onlar yaman şeydiler. İndi otur bağlama, onlar yaman şeydiler. Onlar yaman şeydiler. Kamil Sağlı Production. Nömrə bir, ruhlar əşrədə özünü tərəqdim edir. Sən elə fikirləşirsən, saxlayacaqlar səni. İki dəfə zəng edib yoxlayacaqlar səni. Üçüncü, dördüncü də yoxlayacaqlar səni. Telefonu barmaqlama, onlar yaman şeydirlər. Telefonu barmaqlama, onlar yaman şeydirlər. Onlar yaman, onlar onlar öyrəşər bizə, çətin ki ayrılanlar. Qorxuram ki bıratda, üstümüzdə qalanlar. Qaqaş burax başların, adamı zibilə salanlar. Nömrəni sil saxlama, onlar yaman şeydirlər. Nömrəni sil saxlama, onlar yaman şeydirlər. Ciblərə bel bağlama, onlar yaman şeydirlər. İndi otur bağlama, onlar yaman şeydirlər. Ciblərə bel bağlama, onlar yaman şeydirlər. İndi otur bağlama, onlar yaman şeydirlər. Onlar yaman şeydirlər. Kamil Qarlı Production. Bağlama, onlar yaman şeydiler. İndi otur bağlama, onlar yaman şeydiler. Tiblere bel bağlama, onlar yaman şeydiler. İndi otur bağlama, onlar yaman şeydiler. Onlar yaman şeydiler. Nömrə bir, ruhlar əşrədə özünü tərəqdim edir.